Yaxşı. Yoxsa ədəb-ərəkən də yaxşı olsa, əl olar. Deyə, yaxşıdır. Amma burası Avropalaşarkən biraz milli mənətətimizə uyğun geyməlidir. Yaraşmır da məncə. Məsələn, mən qırmızı yenisə, mən yaraşdırarsınız şalları. Çox pis. Buna görə ki, çox açıq-sasıq geyinirlər, yaxşı geyinmirlər. Lazımdır ki, özlərinə nəzarət eləsinlər onlar. Evlərimizin başçıları ona nəzarət eləməlidir. Çox pis vəziyyət demək olar ki. Yaxşı qorunur, qorunmağa lap əla qorunur. Prostor lazımdır ki, gənclər normal geyinsin, yaxşı geyinsinlər. Lap gözəl olar. Hər ən geyimi özünə qarşı. Başqasının fikrimcə maraqlandırmamalıdır qarşısındakın geyimi. Baxır insana, deyə bilmərəm tamamilə də itirmişik, deyə bilmərəm tamamilə də qorunur. Baxır insana. Əslində, dəblə geyinmək o qədər önəmli deyil. Məncə, kimə nə yaraşır, kimə nə uyğundur, onu da geyinməlidir. Təbii ki, dəblə də ayaqlaşmaq lazımdır. Rənglər hamı üçün eynidir deyəndə, rənglər əslində müzakirə olmamalıdır, çünki zövqlər fərqlidir. Amma heç də mən öz adım elə deyə bilmərəm. Mən heç də pis baxmıram. Həm yaxşı, həm pis. Valla baxır da, indi hər insan eynə xəsiyyətdə qaydada olmur. Deyir, hər şeyi elə geyinəsən ki, belə deyək, nə yaxşı olmasın, nə pis. Amma bəzi gənclərimiz bunlara fikir vermirlər. Təbii uyğun geyinirlər, amma bəzi insanları, belə deyək, yaşlı insanlarımızı açmırlar. Mən bir dənə söz deyim, yəni pis çıxmazsan, deyir, kişinin kişi adı var, qadının qadın. Qadına qırmızı yaraşar, kişiyə yox. Kişi valla da deyilər, kişi elə bir paltar giyməlidir ki, onun kişi xüsusiyyətləri özə çıxsın. Geyim azalığı var, hər kəsin geyim azalığı var, kimdən necə geyinir, öz düşüncəsində. Niyə də uyğunlaşmasın? Yenə də dedim, vurğuladım, yaxşı, hər kəsin geyim azalığı var, öz istədiyi kimi geyir. Ya, bu normaldır, bunu qınıyırlar, düzdür, çox var ki, bəzi təbəqələr var da, gənclər arasında indi təbəqələrə bölünüb, bəzi təbəqələr qınıyır, yaşlı nəsir qınıyır. Daha keçmişlə yaşayanlar var, yəni düz. Mən sizə dedim də, o aşağı təbəqənin məncə fikri də. Lazımsız təbəqənin fikri. Siz özünüz qırmızı şalvar geyinərdiniz. Niyə də olmasın? Yaxşı baxın. Əlbəttə.